Sonsuzluğun əsas səbəblərindən biri olan qalxana bənzər vəzin böyüməsi halı, yəni zob xəstəliyi, orqanizminə zərərli maddələri ifraz etdiyinə görə çox vaxt bu xəstələr halsız və yorğun olurlar. Xəstəlik qadınlarda sıx rastlansa da, kişilərdə də sonsuzluğa səbəb ola bilər. Qadınların çoxu hamilə qalmaq, hamiləliyini qorumaq üçün sağlam tiroidə sahib olmaları lazım olduğunu bilmir. Zob sonsuzluğa səbəb olurmu? Bu suala cavab vermək üçün bədənimizin necə işlədiyini bilmək vacibdir. Mütəxəssislər qadınların beyni və yumurtalıqları ilə kişilərin beyni və xayaları arasında əlaqənin olduğunu müəyyən ediblər. Belə ki, zob olan insanlarda sperma və yumurtaların keyfiyyətinin azalması hamilə qalmağı çətinləşdirir. Bir ildir nizamlı cinsi əlaqədə olmasına baxmayaraq, hamilə qala bilməyən, aşağı düşmə problemi olan və ya ailədə genetik olaraq qalxana bənzər vəzi problemi olan qadınların hormon səviyyələri yoxlanmalıdır. Dəyərlərdəki hər hansı bir pozğunluq hamiləliyin qarşısını alacaq əsas səbəblərdən biridir. Qalxana bənzər və zob el arasında zob deyilən bu orqanımız, biz məsələn qalxana bənzər vəzdir. Zob onun tənbəl zob və yaxud da zəhərli zob funksiyasından asılı olaraq dəyişir. Bəli, bu xəstəliklər sonsuzluğa, inkişafdan qalmış hamiləliyə səbəb ola bilər. Hətta belə deyək, 12-ci həftəyə qədər döldə və yaxud da doğulan övladda bu problemləri biz üzləşə bilərik. Bunun üçün öncədən bunların qarşısı alınmalıdır. Hər iki cütlük müayinə və müalicə olunmalıdır və nəticədə hamiləliyə icazə verilməlidir. Bir çox insanlar bu problemi bir dəfəlik həll etmək üçün əməliyyata üstünlük verirlər. Lakin mütəxəssislər bildirir ki, hər zob xəstəsini əməliyyat etmək heç də düzgün fikir deyil. Öncə həmin xəstə müayinədən keçməlidir və zobun zəhərli, düyünlü və ya adi zob olub-olmadığı yoxlanmalıdır. Əgər həmin şəxsdə zob ciddi mərhələyə gəlibsə, o zaman əməliyyata qərar verilə bilər. Bilirsiniz, protokol üzrə, yəni bizim guideline-larımız var, bu üzrə baxılmalıdır, qalxana bənzər vəz əməliyyatlıq da ola bilər, sadə tabletlə müalicəsi də aparıla bilər. Bu, pasiyentin müayinənin nəticəsindən asılıdır. Adətən düz deyirsiniz, bizim ölkədə çox təəssüflər olsun ki, cərrahlara daha çox müraciət olunur. Heç lazım olmayan düyünlər əməliyyat olunaraq götürülür. İstənilən halda müalicə yenə də cərrahi əməliyyatdan sonra da tabletlərlə aparılacaq. Buna görə mütləq şəkildə müayinənin əsasında biz bilməliyik ki, bu cərrahi müdaxiləyə ehtiyac varmı burada, amma 99-90% hallarda cərrahi müdaxiləyə ehtiyac olunmur. Mütəxəssislər bildirir ki, zob xəstəliyindən qorunmaq lazım deyil. Belə ki, düzgün müalicəyə başlasanız, reproduktiv sisteminizin sağlam işləməsini təmin edə, məhsuldarlığınızı bərpa edə, valideyn olmaq şansına sahib ola bilərsiniz. Zob səbəbiylə uşaq sahibi ola bilməyən qadınların endokrinoloqa müraciət etmələri TSH, T3, T4 kimi hormon analizləri yoxlanmalıdır. Müayinə zamanı qalxana bənzər vəzinin ölçüsünə və düyün növünə baxılaraq müayinələr aparılır və zob əmələ gəlməsinin səbəbinə görə müalicə xətti təyin edilir. Diaqnoz qoymaq üçün qan testləri və ultrasəs müayinəsi kifayətdir. Əgər xəstəlik vaxtında aşkarlanıbsa və ya biopsiyada düyünlər xoşxəstəli, yumuşaq və böyüməyibsə, nizamlı təqib tətbiq oluna bilər. Çox yayılmış bu xəstəliyin tez-tez cərrahi müdaxilə olmadan, hətta sadəcə dərman və ya müşahidədən istifadə etməklə qarşısını almaq mümkün olduğunu bilmək narahatlığınızı azaldacaq. Fərid Yusif, Bəxtiyar Nəsirov, İSTV Xəbər.